bir də var ki, böyük balaca. İndi mən səndən böyüyəm, düzdürmü qızım? Həm də mən sənin atanam. Deməli, sən atanın sözünə qulaq asmalısın. Yox, mən sənin sözünə qulaq asmayacağım. Niyə adam atan? Bana gedin qulaq asmayacağım. Adam atasının sözünə qulaq asmıyor. Bana önce orada düz eləmirsən. Məsələn, elə şey olar, adam adam atası nə deyirsə, qızı gərək onu eləsin. Eləməyəcəm, bağa çatan. Bağa çatan da eləməyəcəksən, atanın sözünə qulaq asmayacaqsan. Yox. Bəs niyə? O düzgün deyil, ürəyim. Yox, o elə olmaz, elə cavab vermək olmaz atıya. Ata səni çox istəyir, ata səni gəzdirir, ata səni... Ata səninlə yatır axşam. Nə olsun, bayaq deyirdim ki, mən fırlatmadım. Niyə dünən mən səni sınada fırlatmadım? Deyirdim ki, mən yemək vermədim. Mən yemək verəndən sonra su tökərdim. Çünki, ürəyim, yeməyi sənə mama verirdi. Mən həmin vaxtı yadında da suyumuz donmuşdu. Mən bağda gedirdim, suyu açırdım. Ki, sən əlini yuya biləsən, isti su olsun. Başa düşdün? İsti su ilə əlim yanacaq. Niyə? Orta isti su eləyirsən də, ilıq su eləyirsən. Tam demirəm ki, qaynar eləyirsən. Suyumuz donsa, sən çimə bilərsən? Suyumuz donsa, sən əlini yuya bilərsən? Mama yemək pişirə bilər bizə? Sən atanın ağıllı qızısın. Sən atanın sözünə qulaq asmalısın. Qulaq asmayacaq. Da onun sözü demək. Niyə deyim? Bəs yaxşı, niyə atan sözünə qulaq asmırsan? Bir dənə mənə dinən. Bir dənə mənə dinən, niyə qulaq asmırsan? Çünki sən məndən balacasan, sən mənim qızımsan. Deməli, sən mənim sözümə qulaq asmırsan. Deyim, mən balaca deyiləm. Məndən balacasan, emişqadan böyüksən, düzdür mü? Balaca deyiləm. Atadan... Yox, mən mənə yeşət deyiləm, balaca deyiləm. Bəs mən deyiləm. Balaca eşittim, sən özünə balaca deyiləm. Yox, sən mənim böyük qızımsan. Əlbəttə, söz demə mənə. Yaxşı, balaca emişqad. Ancaq sən emişqadan böyük qızsın. Deməli, sən böyük qız olduğuna görə atanın sözünə daha çox qulaq asmalısın. Qulaq asmayacağım da, söz bastı. Mən sənə dediyini eləmirəm. Yox, elə olmaz, elə olmaz. Mən səninlə razılaşmıram. Razılaşmaz. Yox, yox, elə olmaz. Biz, istəyirsən ata səninlə küsün. İstəyirsən sən. İstəyirsən ata ilə küsmə. Mən də bəyəxçi kimi. Nətər küsən? Ata ilə küsən, adam atasından küsən. Sən deyirsən, mənlə küsməm, sənə küsdüm. Mən heç vaxt deyirəm. Sən deyirəm, sevinə kirapar aparmadın. Zaman indi mənə kirapar aparmadın. Acıq mənə bu dediyini eləmərəm. Eləməyəcəm. Yaxşı, apararam da sənə, apararam. İndi vaxt eləyərəm, indi gedib mamanı işdən götürməliyik. Mamanı işdən götürək, onda mən səni Aytəngilə də aparacam. Nənələrin yanına da aparacaq. Başa düşdün, sən atanın ürəyisən. İstəyirsənsə, axşam ata ilə bir yerdə yatıq. İstəyirsən... Mən sizin ortasını yatacaq. Yoxşu, yatarsın, sizin ortamızda yatarsın. İstəsən, ata ilə də yatarsın. Yaxşı, ancaq atanın sözünə qulaq asmaq. Tamam demə deyirəm, yenə deyirsən. Qulaşmayacaq. Onda bizim vəziyyətimiz pis olur. Onda mənim yanımda heç adı uzunmaq. Onda biz küsəsə olur. Mən mamanın yanında uzanıram, sən də özünüzdə küs olursun. Onda biz deməli küsə bilərik onda. Bizim aramız dəyə bilər onda. Bəs, mən sənə deyirəm, Xatun mənim böyük qızımdır. Xatun mənim ağıllı qızımdır. Emişqalına bax, hər şeyə ağlayır. Emişqa balacadır. Sən emişqanı saxlamalısan, necə böyük qızsansan. Sən də mənə deyirsən ki, mən belə eləyəcəm, mən elə eləyəcəm. Elə şey olar. Sən də mənə deyirsən. Mən sənə nə deyirəm? Sən mənə daha da pislik eləyirsən, qızım deyirsən, pislik eləyirsən. Niyə pislik eləyirəm, cini? Pislik eləyib nə inirəm? Hə, ürək? Deyirsən ki, bunu eləyəcəm, o sən mənə soyuna balacaq.